Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Ordumuz Qafan aeroportunun 60 metrliyindədir və orada nə baş verdiyini rahatlıqla izləyir. Ekspertlərin şərhi Revan Bentil'dəki uğursuzluqdan sonra Azərbaycanın şərti sərhəddə yeni oyuna başlayıb. Xəbər verdiyimiz kimi, ötən həftə Ermənistanın baş naziri Nikol Paşinyan Qafana yollanaraq ölkənin yeni infrastruktur layihəsi kimi təqdim edilən Sünik aeroportunun açılışında iştirak edib. Paşinyanın arvadı Anna Akopyana məxsus Novair'in 19 yerlik, Çexiya istehsalı olan bu kiçik təyyarəsi ilə uçan Paşinyan, baş nazir aparatının rəhbəri Arayk Arutyunyan və Təhlükəsizlik Şurasının katibi Armen Grigoryan İrəvan Qafan marşrutu ilə deyil, İrəvan Zəngilan marşrutu ilə uçuş həyata keçirib. Yeni müsavat bildirir ki, Flixtradar 24 təyyarələri izləmə proqramında Ermənistan rəhbərliyi Zəngilana uçub qeyd edilib. Bu da təsadüfi deyil. Qafandakı aerodrom Beynəlxalq Mülki Aviasiya Təşkilatında və Beynəlxalq Hava Nəqliyyatı Assosiasiyasında müvafiq qeydiyyatdan keçərək indeksləşdirilməyib. Sünikdən fərqli olaraq Zəngilan aeroportu beynəlxalq qanuni statusa malikdir. Bu səbəbdən də İrəvandan Qafana yollandığı EK4117 reisi beynəlxalq aviatəqib resurslarında Azərbaycanın Zəngilan şəhərindəki aeroporta edilmiş uçuş qismində qeydə alıb. Bu faktın özü Ermənistanın şərti sərhəddə güya beynəlxalq standarta uyğun, əslində isə aşağı keyfiyyətdə və çox ucuz materiallardan istifadə olunmaqla rekonstruksiya edilərək Sünik aeroportunun qanunsuz olduğunu göstərir. Qafan şəhəri Ermənistanın Azərbaycanla şərti dövlət sərhədində yerləşir və beynəlxalq hüququn şərtlərinə görə sərhədyanı bölgə sayılır. Bu səbəbdən də ölkəmizin hələ də ermənilərlə delimitasiya və demarkasiya olunmamış sərhədinin yaxınlığında olan şəhərdəki aerodromun aeroport statusuna yüksəldilməsi, müntəzəm uçuşlara hazırlıqla bağlı Azərbaycanla mütləq şəkildə ilkin müzakirələr aparılmalı idi. Yenə də beynəlxalq hüququn tələblərinə görə Azərbaycanın razılığı olmadan Qafandakı aerodrom fəaliyyətini intensivləşdirə bilməz, çünki eniş və uçuş zamanı təyyarələrin ölkəmizin hava sərhədlərinə tam yaxın, hüdudlarımız boyunca hərəkəti qaçılmazdır. Rəsmi Bakı, Zəngilan və Laçındakı aeroportları uçuş eniş zamanı Ermənistanın hava sərhədlərinin pozulması ilə bağlı insidentlərin yaşanmaması üçün sərhəddən uzaqda tikilib. Ermənistan Mülki Aviasiya Komitəsi bildirib ki, güya İrəvan Sınaq avia reysi ilə bağlı Azərbaycana əvvəlcədən məlumat verib, təyyarə Qafanda eniş və uçuş zamanı Azərbaycanın hava sərhədlərini pozmayıb. Təyyarə Qafanda eniş və uçuş zamanı Azərbaycanın hava sərhədlərini pozmayıb, İrəvanın açıqlamasında deyilir. Paşinyan isə deyib ki, bu həftədən etibarən İrəvan, Qafan və Qafan-İrəvan istiqamətində müntəzəm avia reyslər olacaq. Azərbaycan ordusunun mövqeləri isə Qafandakı aerodromdan cəmi 60 metr kənarda yerləşir və aerodromun sağ tərəfindəki yüksəkliyin yamacında bayrağımız dalğalanır. Qafan hava limanı Azərbaycan sərhədinin bir neçə 100 metrliyində yerləşir. Keçən həftə erməni tərəfi iki dəfə iddia irəli sürdü ki, güya azərbaycanlılar aeroporta atəş açıb. Erməni ekspert və blogerlər isə tənə ilə Paşinyanı qınayaraq qeyd edirdilər ki, hər şeyin bu yerə gəlib çıxacağını hakimiyyət bilməli idi. Məsafə o qədər qısadır ki, Azərbaycan sərhədçiləri aeroportun içində nə baş verdiyini rahatlıqla izləyə bilirlər. Deputat Ziyafət Əskərov da açıqlamasında bu detala xüsusi diqqət çəkib. Məsələyə beynəlxalq mülki aviasiya haqqında konvensiya kontekstindən yanaşmaq lazımdır. Sözü gedən konvensiyanın 3-cü maddəsinin bəq bəndində deyilir ki, konvensiyaya qoşulan tərəflər öz suverenliyini həyata keçirərkən mülki hava gəmisinin onun ərazisi üzərindən icazəsiz uçuşlar həyata keçirəcəyi təqdirdə həmin hava gəmisinin təyin olunmuş hava limanına enməsini tələb etmək hüququna malikdir. Bu konvensiyanın məqsədlərinə uyğun olmayan hər hansı niyyət üçün istifadə edildikdə, belə hava gəmilərinə bu cür pozuntulara son qoymaq üçün hər hansı digər göstəriş verə bilər. Azad Vətən Partiyasının sədri Akif Nağı yeni müsavata qeyd etdi ki, ermənilər hər vəclə bölgədə vəziyyəti gərginləşdirməyə çalışırlar. Partiya sədrinin fikrincə buna əsas səbəb odur ki, Azərbaycanla sülh sənədi imzalanmasın. Akif Nağının sözlərinə görə onlar döyüşlərdə məğlub olublar deyə sülh sazişi düşmənə sərf etmir. İndi də Qafan aeroportuna uçuşlar təşkil etmək istəyirlər. Halbuki Qafana təyyarə ilə gediş-gəlişə elə böyük ehtiyac və tələbat yoxdur. Paşinyanın səfərini şəhər günü ilə əlaqələndirdilər, Rusiya tərəfindən də gələnlər olmuşdu. Məqsəd Ermənistan-Azərbaycan münasibətlərini gərginləşdirməkdir.
Eyni zamanda hazırda Laçında hava limanının istifadəsinə hazırlıq gedir. Buna qarşılıq olaraq da belə bir addımın Qafanda atılması istisna deyil, deyə partiya sədri vurğuladı. Anlağı digər bir səbəb kimi Zəngəzur uğrunda strateji mübarizəni göstərdi. İran və Rusiya Qafanda konsulluqlar açıb, Avropa Birliyi nümayəndəlik açmaq istəyindədir. Fransa da eyni fikrə düşüb. Bir sözlə, başqa ölkələrin regionda fəallığı var, Avropalı müşahidəçilərin də missiyası sərhəddə yerləşdirilib. Azərbaycan isə beynəlxalq qanunlara uyğun olaraq addımlarını atmalıdır. Yəni sərhədlərimizin pozulması riskini nəzərə alaraq aeroportun fəaliyyətini dayandırmağa nail olmaq lazımdır. Necə ki, Araz deyəndə metallurgiya zavodu ekologiyanı çirkləndirir və artıq müəssisənin köçürülməsinə başlanır, həmçinin Qafanda aeroportun fəaliyyəti hava məkanımızı pozmaq ehtimalını artırır. O səbəbdən hava limanının işinin dayandırılmasına müvəffəq olmalıyıq. Son günlər sosial şəbəkələrdə ehtiyatda olan hərbi vəzifəlilərin təlimlərə çağırıldığı ilə bağlı məlumatlar paylaşılır. Musavat.com xəbər verir ki, Qafqazinfo bununla bağlı səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinə sorğu ünvanlayıb. Qurumun İctimaiyyətlə İş və Beynəlxalq Əlaqələr Şöbəsinin rəisi Pərviz Sədrəddinov müraciətimizi belə cavablandırıb, hərbi vəzifə və hərbi xidmət haqqında. Azərbaycan Respublikasının qanunun müddəalarına müvafiq olaraq hərbi vəzifəlilər ehtiyatda olduqları dövrdə hərbi təlim, hərbi yoxlama və xüsusi toplanışlara çağırıla bilərlər. Bu kimi təlimlər il ərzində bir neçə dəfə təşkil oluna bilər. Ona görə də hər hansı bir narahatlığa əsas yoxdur. Erməni desant milyarder Ruben Vardanyan İrəvan seçkilərində hazır ki iqtidarın namizədinin rəqibinə səs verməyə çağırıb. Musavat erməni mediasına istinaddan xəbər verir ki, bu barədə onun sosial şəbəkələrdəki hesablarından xüsusi bəyanat yayılıb. Vardanyan burada bütün erməni dünyasının mövcudluğunun təhlükə altında olduğunu bildirib. O, həm hazırda yaranan situasiyaya görə, həm də Qarabağın ermənilər tərəfindən tamamən itirilməsi perspektivinə görə bir adamı, Paşinyanı suçlayıb. Sentyabrda İrəvan Ağsaqqallar Şurasına seçkilər keçiriləcək. Ölkə əhalisinin demək olar ki, yarısı İrəvanda yaşayır və bizim üçün bu seçkilər Qarabağı tərk edən ya satıb, ya da öz hərəkətləri ilə Ermənistanı və bütün erməniləri zərbə altında qoyduğunu başa düşməyən hakimiyyətin yox edilməsi yolunda ilk addımdır. Mən hər kəsi seçkilərdə iştirak etməyə və namizədimiz Mani Tandilyanı dəstəkləməyə çağırıram, deyə bəyanatda bildirilir. Raparak yazır ki, bugün saat 11 radələrində Qarabağlı erməni separatçılarının lideri Arayk Arutyunyan Qondarma Təhlükəsizlik Şurasının geniş iclasını keçirib. İclasda parlamentdəki fraksiyaların rəhbərləri, sabiq prezidentlər, habelə son günlər çox aktivləşmiş könüllülər dəstəsi adlı bandit yığınının lideri Karen Matevosyan iştirak ediblər. Qarabağlı ermənilərin siyasi elitası Xan kəndini yüklərin Ağdamdan daşınması ilə bağlı Azərbaycanın ehtiyacını təmin etmək qərarına gəlib, Raparak yazıb. Azərbaycanın ehtiyacı ifadəsi xüsusilə maraqlıdır. Ağdam Xankəndi marşrutuna bizim yox, Qarabağlı ermənilərin ehtiyacı var və bu marşrutla bağlı Bakının mövqeyi ehtiyac yox, şərtdir.